Elnarə xanım, bu camiada hər kəsə bacı qardaş deyə bilərmi? Bu məni çox yandıran söhbətdir, ona görə deyirəm. Bilirsiniz, mən bir şey deyim, hamı danışa bilər. Danışmaq hasanddır. Onu əməldə göstərmək çətindir. Yəni hamı o qədər yaxşı danışır ki, baxırsan ki, deyirsən ay Allah, yəni bu danışan adamdır. Yəni baxırsan ki, Allah, bu danışan adamdır. Yəni bu həmin adamdır. Yəni o qədər ağzı dolusu danışır. Bəlkə də özündən də, nə bilim, vicdanından da, qeyrətindən də. Bilirsiniz, bu şeylər hamısı bir özü, insanın özünə məxsusdur, bir də Allaha məxsusdur. Hər kəs özü Allahına cavab verəcək, amma mən xoşbəxtəm ki, xoş mənim halıma ki, mən dediyim kimi də, getdiyim kimi də varam. Başqası mən nə deyim, qardaş? Hər kəsən özünə cavab verdi də. Yəni, mən bu qədər gördüm. Ailələr dağıtdı, dedi, məndən yoxdur. 5 dənə uşağın, 2 dənə uşağın ailəsi, yəni evin dağıdıb, deyir ki, məndən yoxdur. Mən qeyrətdən, vicdandan o qədər danışırlar. Mən də artıq utanıram ki, deməyə ki, bu şey, yəni insanın qeyrəti vicdanı olar. Yəni, baxır, bilirsiniz. Ona görə insan ümumiyyətlə kim olur olsun, qardaş, danışığın bilər. Hərəkətin bilər, özünə hörmət eləyər də insanda. Bir kəlmə deyirəm, insan özünə hörmət eləmirsə, ya qadın, ya kişi, ondan hər şey gözlə. Pis mənada, yaxşı mənada da heç nə gözləmə. Öz qədrini bilmir, bundan mən nə gözləyim? İndi Manav, Yalçın verən sualı sənə Elnarə xanımın yanında verirəm. Bu camiyədə bacı dediyin adam varmı? Mən ondan da, yox, mən demişəm. Yox, mən indi sualı verirəm. Sual versəm, efirdə dinəm, Elnarə. İndi dinəni. Mənim bacımdır, mən 1000 dəfə demişəm və fəxr edirəm ki, belə bacım. Amma mən biz Azərbaycan kişilərin ağzından eşitdiyim sözü demək istəyirəm. Ondan da böyük ki, bütün yaxşı oğlanların, bütün Azərbaycan kişilərin adından deyirəm, eşitdiyimi deyirəm ki, Elnarə onların hamısının bacısıdır. Narahat olmayın. Yəni, çünki bunun danışığı, hərəkəti həmişə məndən soruşurlar. Belədir, görürəm ki, Elnarə haqqında doğrudan, yəni mən deməklə deyil, cəmiyyət hamısı, yəni qeyrətli, Həcər də mənim Həcərimdir. Borcumuzdur. Əyləşin Elnarə xanım.